Azərbaycanda bir neçə futbolçu var ki, Məmmədiyəndən Pəpə yiyənə kimi hamı tanıyır. Bunlardan biri də Kamran Ağayevdir. Ağayev o qədər olayların mərkəzində olub ki, kariyerasını indicə bitirsə, ən azı 20 il danışılacaq mövzu var. Dəli, baməzə, istedadlı, xilaskar, bəzən də utancaq uşaq kimi biridir Ağayev. O ki, qaldı. Bir şeydən mən bir şey demək istəyirəm Azərbaycan xalqına da. Nə olardı ki, bütün oyunlara belən kimi fanatlar gəlsin, stadion ağzına kimi də olsun. Biləm ki, bəzi insanlar bizə görə, bəzi insanlar türk futboluna baxmağa görə gəlib. Yenə də kimlərin ürəyi ki, biz iləndə o insanlara çox sağ ol deyirəm. Meydandan kənar həyat xanası isə meyxanadır. Andor qozubuzan deyirsən də, qaçır yorul vurcanı futbolçunun. Futbolçu olub içəsən nabaldə. Sə yedə bilməyəcək piyada. Futbolun alvar edən istifadə var olmuşu xulqanı futbolçunun. Açır yorulmur canı futbolçunun. Onun da Avropada oynamasını hamımız arzuluyuruq. Artıq illərdir. 3 il, 5 il. Ən yaxşısı yəqin ki, heç vaxt. Çox döyürdün, düşmürsən yol çəkməyə. Gidəcəksən baş tutmadı Arzun İsmail. Çox Kamran Ağayev jurnalistlər üçün hazır çörəkdir. Manşet istəyirsənsə, Kamrana 1-2 sual ver, yetərlidir. Demişdim, uzursam dava salacam. Uzursaydım, dava salacaqdım. Kimdən dava salacaqdım? Hamı ilə. Məsəl üçün, mən əmrəm elə görməyib, mən kapitan komanda, naborot komandanı sakitləşdir, oysa naborodur. Təliyir, dalaşır, yəni mən qınamıram, uduzmağa xoşlanmır, amma azı yerindən bizə də hörmət edəsən. Mən neyim interdə oynamsam, da oynamsam, mən Lənkəranda oynayam. Belə bir el məsəli var. Dostunu göstər, deyim kimsən. Ağayevin dostu da elə özü kimidir. Ruslan Əmircanov. Ruslandan deyərəm ki, çünki Əmircanov Ruslan həmişə yanında olan adamdır. Baxıram, dəxlisiz şeylər giyinir, yəni dəxlisiz rənglər giyinir. Ağac materialında biliyorsun, elə bir könlək giyinir ki, yəni üstündə olmayan şəkil yoxdur. Yəni dizaynı könləyə kim verib, bilməm, bəlkə də özü verib. Üstündə adam şəkili var, maşın şəkili var, ağac şəkili var, nə bilim, hər şeyin şəkili vardır. Yəni, belə şeylərdən giyinir Ruslan, hər rəngdə olur, yəni papqayıs ayağı belə giyinir. Mən Kamranın sözündən nə küsmürəm, nə də incimirəm. Çünki Kamran mənim artıq 10 ildən çoxdur ki, dostumdur, qardaşımdır. Mən onun xəsiyyətinə bələdən bilirəm ki, biraz cop eləməyə meyillidir. Ona görə onu xahiş eləmək istəyirəm ki, yəni başqasının dostlarına daş atmasın və öz geyim stilinə fikir versin. Və sizin verilişiniz vasitəsilə ona, Kamrandan onu xahiş eləmək istəyirəm ki, yəni parlaq materialda olan o manız stilli kostümlarından az istifadə eləsin. Azərbaycan milli komandasında əgər arxain ola biləcəyimiz iki mövqe varsa, biri, bəlkə də birincisi qapıdır. Bu isə yalnız Kamran orada olanda belədir. Çox təəssüf ki, artıq neçənci dəfədə Avropa mətbuatının da qurtarışlarına əla qiyməti qoyduğu, bir Azərbaycanlı futbolçudan daha çox istedada malik olan qalkiber artığına nəyin ki nail olmağa çalışmır, heç bu barədə düşünmür də. Nə edək, bizimki də belə gətirib. Buna da şükür. Özünün də dediyi kimi, futbolçu həyatının əsası 10 ildir. Heç olmasa bu illərdə torumuzdan rahat oturarıq. Vaxtında dedilər qatda dur ginə. Bəsdi gedib sənətli uydur ginə. Nə tutdu olsa tut həyatı dur ginə. 5-10 ildir dövranı futbolçunu. Qaçır yorulur canı futbolçunu.